Salam əziz izləyicilər. Qadınlar klubuna xoş gördük sizləri. Bu gün xanımlara ev şəraitində rahat, asan şəkildə edə biləcəyimiz idman növlərindən danışacağıq. Bunu isə Astoria Fitness mərkəzinin treyneri Elada xanım danışacaq bizə. Salam Elada xanım. Salam. Necəsiniz? Çox sağ olun, necəsiniz? Çox sağ olun. Xanımlar ilk öncə hansı hərəkətdən başlamalı və ilk öncə nəyə fikir verməlidir? Bu baxır bizim seçdiyimiz məkandan asılıdır. Ümumiyyətlə insanlar, qadınlar, yəni kişilər fərqi yoxdur. Bunlar hər ikisi məşqə başlamamışdan qabaq İlk növbədə öz qidalarına fikir verməlidirlər. İstəyir zal olsun, istəyir ev şəraiti olsun. Birinci növbədə məşqə başlamamışdan qabaq biz dartınma hərəkətləri mütləq eləməliyik və ilk növbədə düzgün nəfəs almaq, nəfəs vermək çox vacibdir. Bunların hamısına diqqətlə baxılmalıdır, fikir verilməlidir. Göstərə bilək mi? Başlayaq mı? Bəli. Bir ayaq 15 dənə və yaxud da 12 dənə və yaxud da 10 dənə olursa, digər ayaq da o qədər olmalıdır. İstəyir qarın nahiyəsi üçün olsun, istəyir ayaq fərqi yoxdur. Yəni, proqramla məşq eləmək çox vacibdir. Əks halda, yəni bizim bədənimiz normal formalaşmaz. Məşq 2 dəfə olmalıdır. Gün ərzində bir dəfə məşq eləyirik. Bu məşqimiz 50 dəqiqə, 60 dəqiqə olmalıdır. Ən uzaqısı 60 dəqiqə olmalıdır. Yəni, bəzi insanlar zallara gedir və yaxud da ev şəraitində eləyir 2 saat. Bu, yəni, heç bir mənası yoxdur. Sadəcə əzələ itkisi ola bilər. Ümumiyyətlə, az qarına məşq olar, necə olar? Yəni, az qarına ancaq biz kardi eləyə bilərik, bu da bir istəkən azı kofi içmək şərti ilə. Ancaq belə əzələ kitləsi yığmaq istəyən xanımlarımız az qarına heç vaxt məşq eləməməlidirlər. Yəni, əks təqdə formada tükənmək istəyənlər. Əks təqdə, yəni onların əzələ kitləsində çox zəif, çox pis təsir eləyə bilər. Az qarına olar. Qida qəbul edirik və bu bir saatdən sonra Saat yarımdan sonra biz məşqə başlaya bilərik. Ayıqlamaq istəyən xanımlar isə 2 saat qidadan sonra 2 saat sonra məşq eləyə bilərlər. Yeməkdə 2 saat sonra? Bəli. Nəbətdə Növbəti mən istəyirəm xanımlara ən çox yəni istədikləri məşq göstərdəm. Bunlar popa və ayaq nahiyəsi üçün məşqlər. Əgər ev şəraitində qantellərin istifadə edə bilmirlərsə, yəni 2 litrli su qabları və yaxud da 3 litrli su qablarından istifadə edə bilərlər.